Nizaməddin Cəfərov xoş gəlib, səfa gətirib. Buyurun. Xoş gördük, təbrik eləyirəm. Çox şadam bu gün burada iştirak eləməkdən bu yubileyinizdə. Adətən sizin konsertlərinizdə, tədbirlərinizdə tənqid çox olur. Olmuş hadisələri tənqid edirsiniz. Bir çox hallarda da olacaq hadisələrin fəsadını öncədən bilib tənqid edirsiniz. Yəni bir öncə görənliyiniz var. Bir öncə görən kimi deyə bilərsiniz, sizin axırınız hara gedir? Elməddin, sən Bəli. hansı kanalda çalışırsan? YouTube kanalında, YouTube, ATV kanalında. ATV-dəsən. Mən elə bildim ki, INS-i bərpa eləyiblər, ona görə soruşuram. INS sayağı sual verin. Hə, buyur. Salamlayıram Salam. Elməddin, axşamı xeyir olsun. Bir dəqiqə onları yaxınlaşdırasan qardaş yana. Səhnəyə çıxın. Bəli, yox, elə bura kifayət eləyir. Bunun qızdırması var. Bunu kim buraxıb bura?